Prezident İlham Əliyev martın 12-sində BMT Baş Katibinin müavini, BMT-nin Sivilizasiyaları Alyansının ali nümayəndəsi Miguel Angel Moratinos'u qəbul edib. Miguel Angel Moratinos ilk növbədə BMT-nin Sivilizasiyaları Alyansının fəaliyyətinə göstərdiyi daimi dəstəyə, onun gündəliyində duran məqsəd və məramların beynəlxalq səviyyədə irəli aparılması işinə verdiyi töhfələrə görə dövlətimizin başçısına və Azərbaycan Respublikasına təşəkkürünü bildirdi. Ölkəmizlə BMT-nin Sivilizasiyaları Alyansı arasında əməkdaşlıqdan məmnunluğunu ifadə edən qonaq Azərbaycan Respublikasının Alyans tərəfindən keçirilən tədbirlərdə fəal iştirakına toxundu. Ölkəmizin Alyansa könüllü maliyyə töhfələrinin qurumun fəaliyyətinə vacib dəstək olduğunu vurğuladı. Dövlətimizin başçısı Azərbaycanın BMT-nin Sivilizasiyaları Alyansı ilə əməkdaşlığını yüksək qiymətləndirdiyini dedim. Təşkilatın fəaliyyətini bundan sonra da dəstəkləyəcəyini bildirdim. Alyansın gündəliyində duran məsələlərin Azərbaycan Respublikasının siyasəti ilə tam uyğunluq təşkil etdiyini vurğulayan Prezident İlham Əliyev, ölkəmizin dünyada sivilizasiyalar və mədəniyyətlər arasında dialoqu yaxından təşviq etdiyini vurğuladı. Bu baxımdan Azərbaycanın və BMT-nin Sivilizasiyalar Alyansının Bakıda keçirdikləri birgə tədbirlərin əhəmiyyətinə toxundu. Söhbət zamanı İslamofobiyanın bugün dünyanı narahat edən vacib mövzulardan biri olduğu qeyd edilərək, bu xüsusda ölkəmizlə Alyans arasında əməkdaşlıq və birgə tədbirlərin həyata keçirilməsi məsələləri ilə bağlı müzakirələr aparıldı. Görüşdə Azərbaycanla BMT, o cümlədən BMT-nin müxtəlif təşkilatları arasında əməkdaşlıqdan məmnunluq ifadə olundu. Görüşdə Azərbaycanla BMT, o cümlədən BMT-nin müxtəlif təşkilatları arasında əməkdaşlıqdan məmnunluq ifadə olundu.